Herkese salam dostlar, ProMusic kanalındasınız. Bugün sizlerle birlikte yine de ben Murat, ProMusic'in takdim ettiği Focusrite Vocaster One Studio Destiny inceleyeceğiz. Destiny içerisinde soundcard'ın özü, belə bir studio kulaklığı, mikrofonu belə toxunduqda belə hətta hiss edə bilirsiniz ki, bu çox keyfiyyətli mikrofonda ağırlığından və toxunuş rahatlığından çox keyfiyyətli bir mikrofonu. Type-C data kabeli, bu kabel Type-C artıq bütün yeni cihazlar Type-C ilə buraxılır. Çünki ən güclü data transferi sırf Type-C ilə olur. Digər cihazlar qoşulan, yəni Type-A və Type-B-lər biraz bundan daha zəifdir. XLR mikrofonun kabeli və mikrofonun bu şəkildə bağlanmaq üçün stendə çıxır ki, sırf öz ölçüsündədir. Bu səs kartı əsas olaraq podcastçılar və yayım açanlar üçün nəzərdə tutulub, çünki üzərində də portlarını göstərəcəyim kimi burada kamera butonu var, bundan siz direkt DSLR kameranıza ötürə bilirsiniz və ya web kameranıza da səsi ötürə bilərsiniz. Oradan da yayımınızı davam edə bilərsiniz. Burada səs monitor çıxışları var, Type-C girişi, power switchi, buradadır XLR portu, burada 48 voltluq phantom poweri, burada telefon qoşa bilirsiniz, burada telefondan gələn gedən səsləri idarə edə bilirsiniz və belə bir keylocku var. Ön tərəfdə isə burada Nashing çıxışı var. Üzərində burada mikrofonun ayarlığını tənzimləyə biləcəyiniz bir knaps, burada Nashnik'in qulaqlığın ayarlığını tənzimləyə biləcəyiniz bir knaps var, burada belə bir düymə var, bu düymə auto gain düyməsidir, bunu aktivləşdirdikdə sizin səsinizi avtomatik olaraq gainini ayarlayır, yəni səsin partlamalarını qoymur, əgər gain yüksək danışsanız belə sizə avtomatik olaraq səsinizi alır, real time alır. Burada belə bir sihirli dəyənəyə bənzər bir düymə var, üzərində elə bir şəkil var. Bu isə sizin avtomatik səsinizi kompres edir, səsinizi ən yaxşı hala salır. Bu da təbii ki, Focusrite-in illərdir işlətdiyi sound kartların üzərindən və istifadəçilərinin belə deyim, təcrübələri üzərindən artıq bir standartlara çatıblar və bu standartların üzərindən bu funksiyanı təkmilləşdiriblər və burada mute düyməsi var. Bu da mikrofonu səssizə alır. Basıqlı mikrofon səssizə gəlir. Mikrofonumuz 70 desibelə qədər səsi qəbul edə bilir. Bu çox böyük bir rəqəmdir. Mən hazırda artıq 6-7 desibel kimi bir şey danışıram bu məsafədən. Yəni 70 desibelə qədər bu bütün səsləri qəbul edir. Təbii ki, onu da ayarlaya bilirsiniz oradan. Qulaqlıq hissəsi, bu hissəsi dəri materialındandır və bu baş hissəsi isə yenə yumuşaq və dəridəndir. Bu materiallar və bu tərzdə olması çox önəmlidir, çünki siz uzun müddət elə olur ki, yayım aparmalı olursunuz və editləməli olursunuz, hər hansı bir soundu, mixing edirsiniz, mastering edirsiniz. Bu zaman sizə rahat bir şeylər lazımdır ki, sizin qulağınızda tam rahat otursun və başınızın bu hissəsini ağrıtmasın. Qulaqlığın keyfiyyəti isə 20 Hz-dən 20.000 Hz-ə qədərdir. Bu isə insan qulağının eşidə biləcəyi maksimum və minimum göstəricilərdir. İnsan qulağı onsuz da bu aralıqda eşidir. Yəni, sizin normalda qulağınızın eşidə biləcəyi bütün səsləri bu qulaqlıq sizə ötürür. Bu çox önəmli bir faktordur, çünki studio naşikləri normalda, studio qulaqlıqları normalda bu göstəricilərdən olmalıdır ki, siz edit zamanı, mixing, mastering zamanı bütün səsləri tam olaraq, aydın olaraq eşidə bilərsiniz. Amma digər naşiklərdə, digər qulaqlıqlarda nə qədər keyfiyyətli markalar olsa belə, nə qədər qiymətinə görə düşünsəniz ki, keyfiyyətlidir. Amma studio naşikləri başqa studio qulaqlıqları, hədəfə də bunu səhv deyirəm. Studio qulaqlıqları isə tamam fərqli bir göstəricilərə malik olur. Və dediyim kimi, rahat olmalıdır ki, siz uzun müddət bundan işləyə biləsiniz. Və bu başlıq isə, bu mikrofon başlığı isə bütün hamısına gedir, bu da standartdır. Mənim belə bir mikrofon stendim var, mən bunu istədiyim yerə çəkə bilirəm belə bu şəkildə, elə bundan da ProMusic-də var, oradan da əldə edə bilirsiniz. Və mən hazırda öz shop mount-umu çıxardacağım və bunu taxacağım.
A few moments later. Nəhayət ki mən mikrofonun portunu bura bağlaya bildim. Hazırda səsim Focusrite Vocaster 1-dan gəlir. Onsuz da bayaqdan da mən başqa bir Focusrite məhsulunu işlədirəm özüm. Bütün qeydlərimi falan ona aparıram, amma o fərqli bir istifadə üçündür. Bu isə sırf danışığa fokuslu, danışığa və podcastingə, səsli kitaba və ümumiyyətlə yayıma fokuslu bir cihazdır. Mən hazırda bayaq göstərdiyim sihirli dəyənək düyməsini açmışam. Hazırda onu bağladım. Və səsim hazırda da təbii ki daha yaxşıdır, amma bu səsinizi daha geniş götürür, daha geniş götürməklə bərabər həm də kompresliyi səsinizi daha dolğun çıxardır. Burada isə sadəcə danışığımdır. Bu da yəni çox idealdır, onu açmaq məcbur deyil. Siz sonra onu ayarlayıb, öz proqramında ayarlayıb istədiyiniz vəziyyəti gətirə bilirsiniz. Və buradakı mən mikrofon ayarını qaldırdıqca, bunu çox qaldırmaq istəmirəm, narahatçılıq olmasın qulaqlarınıza. Əvvəli başda hiss olunur, yəni bu aralıq 70 desibel söhbəti. Qulaqlığı çox bəyəndim, çox rahatdır. Bunu da saatlarla taxa bilərəm, heç yəni, qulağımı yormayacaq, nə də başımı yormayacaq, yəni, çox narahat eləmir. Əsas məsələ budur. Focusrite-in bütün cihazları sırf istifadəçi yönümlüdür. Yəni, ən keyfiyyətlə bərabər istifadəçi rahatlığı anında hiss olunur. Buradan da qulaqlığın ayarı var, bu da tam olaraq dəyişkəndir, yəni real time olaraq dəyişir, yəni heç bir gecikmə yoxdur. Siz bununla səsli kitablar zaps edə bilərsiniz, yayımlarınızı aça bilərsiniz və ya istənilən tərzdə sizin səsinizə xitam edəcək şeylərdə istifadə edə bilərsiniz. Və hazırda mikrofona görürsünüz ki, çox yaxın danışsam belə güclü partlamalar olmur, çünki bu auto gain-dir. Amma təbii ki, o qədər yaxın və yüksəkdən, yəni yaxınlıq və yüksəkliyi ayarlamalısınız, tənzimləməlisiniz. Hazırda mən 5-10 sm məsafədən mən rahatlıqla danışa bilirəm və mənim səsim çox keyfiyyətli bir şəkildə hazırda qeyd olunur. Deyək ki, yayın açırsınız bundan, sizin kameranızdan gələn, yəni kameranıza gedəcək görüntü, yayınıza gedəcək görüntünün arxada bayaq göstərdiyim kimi kamera portuna taxırsınız. Bu webcam da ola bilər, DSLR kamera da ola bilər. Ki siz səsi birbaşa ora ötürürsünüz, artıq digər proseslər sizin yayın proqramınızda emal olunur və kompüterinizdə emal olunur, o hansı mərhələdə keçəcək, hara ötürüləcək, onu artıq siz yayıncı olaraq özünüz ayarlayırsınız. Və ya məsələn yayınıza zəng gəlir, zəngi qoşmaq istəyirsiniz yayınıza, arxadakı telefon işarəsi olan yerə telefonunuzu adi AUX kabellə bağlayırsınız, oradan da həm gələn səsləri direkt MIDI interfeys olaraq, yenə dediyim kimi o artıq sizin software-ınızla asılı olan bir şeydir, amma gələn gedən səslər və sizin danışdığınız səslər də bu indi eşitdiyiniz kimi sizin yayımınıza gedir və sizin telefonda danışdığınız, yayına qoşduğunuz və hər hansısa bir şəkildə ikinci bir cihaza ötürülür. Bugünkü videomuzda Focusrite Vocaster 1 Studio dəstini incələdik. Düşünürəm ki, İstifadə qaydalarından tam tanış oldunuz, elə indi promusic.az saytına daxil olaraq əldə edə bilərsiniz və ya mağazalarımıza yaxınlaşaraq əldə edə bilərsiniz. Sağ olun, hələlik.